Hamıya salam dostlar, kanalıma və videoma xoş gəldiniz. Bugün sizlərə TikTokda videoları necə loqosu götürmək olar onu göstərəcəm. Bunun üçün daxil olaq TikToka. Mənim qardaşım. Və məsələn bu video. Buradan paylaşa basıb, buradan bağlantıyı kopyalayırıq və qayıdıb çıxırıq. Və hər hansısa bir browserə açırıq. Və bura SS TikTok yazırıq. Və birinci çıxana basırıq. Və burada yapışdırıb download veririk. Və gözləyirik. Və gördüyünüz kimi burada without watermark basaraq endirə bilərik. Reklamlar çıxa bilər. Basıb endiririk. Və gördüyünüz kimi fayl endirildi. Və açın. Və gördüyünüz kimi logosu endirildi. Sağ olun, salamat qalın. Kanala abunə olub like atmağı unutmayın.